Azərbaycanda gözlənilən ilk pullu yol, Ələt-Astara İran sərhədi avtomobil yoluna alternativ çəkilən magistral yayda istifadəyə veriləcək. Azərəftoyal Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəflinin Real TV-yə verdiyi məlumata görə, artıq 205 kilometrlik yolun böyük bir hissəsi istifadəyə verilib. Kiçik bir Şorsulu Cəllabat hissəsi var ki, o bataqlıq ərazidən keçirdi, həmin ərazidə işlər aparılır. Yolun istifadə verilməsinə məsafə də qısalır. Bilirsiniz, 38 kilometr mövcud yoldan daha qısadır, daha sürətli, daha rahat şəkildə vətəndaşlarımız mənzil başına çata biləcəklər. Bu da təbii ki, sürət artdıqca, yolların keyfiyyət artdıqca həmin yollar üzrə yük daşıma və sərnişin daşıma da daha da rahatlaşır və bundan deməli həmin o tranzit yüklərin daşınmasında, həm beynəlxalq yüklərin daşınmasında, həm də ki daxili yüklərin daşınmasında çox böyük artıma səbəb olacaq həmin yolun istifadəyə verilməsi ilə. Anar Nəcəfli bildirdi ki, hazırda Bakı-Quba-Rusiya sərhədi yoluna da alternativ magistral çəkilir. Uzunluğu 157 kilometr olacaq bu yol Hacı Zeynalabdin Tağıyev qəsəbəsindən başlayaraq Rusiya sərhədinə qədər davam edəcək. Ötən ilin dekabrında Prezident İlham Əliyevin iştirakı ilə təməli qoyulan yolun 2020-ci ildə təhvil veriləcəyi gözlənilir. Hər iki magistralın alternativinin olması onların pullu olacağını istisna etmir. Azərəftoyal Açıq Səhmdar Cəmiyyəti hökumətə bununla bağlı təkliflərini verib. Nəzərdə tutulub ki, Ələt-Astara İran sərhədi avtomobil yolunun tikintisi yekunlaşandan sonra hazırda istifadədə olan yol yenidən qurulacaq. Alternativ yolun əsaslı tikintisi başa çatandan sonra isə yeni tikilən Ələt-Astara İran sərhədi yolu, eləcə də Bakı-Quba-Rusiya sərhədi yolu pullu ola bilər. Azərbaycanın coğrafi mövqeyinə görə tranzit ölkə olduğunu nəzərə alsaq, bu yolların istifadəyə verilməsi dövlət büdcəsinə kifayət qədər əlavə vəsaitin daxil olmasına imkan yaradacaq. Pullu yollardan gələn gəlir həmin yolların saxlanmasına, eləcə də yeni yolların inşasına imkan verəcək. Dünya təcrübəsində geniş istifadə edilən pullu yolların əsas üstünlüyü daha rahat və təhlükəsiz olmasıdır. Bu, dünya təcrübəsində çoxdan öz təsdiqini tapıb. Nəqliyyat sahəsi üzrə mütəxəssis Azər Allahveranovun fikrincə, bizdə də pullu yollar ənənəvi yollardan təkcə keyfiyyətinə görə deyil, daha qısa və sürət həddinin daha yüksək olması ilə fərqlənməlidir. Müəyyən olunan məbləğ o həcmdə olmalıdır ki, insanlar çox rahat şəkildə həmin ödənişi etməkdə əziyyət çəkməsin. Əgər mən hansısa bir ünvana yarım saat tez çatmaq niyyətindəyəmsə, bunun üçün tutar ki, əlavə 5-10 manat pul ödəmək lazımsa, mən bunu böyük məmnuniyyətlə eləyərim, çünki mənə tez çatmaq lazımdır. Ödənişlərin həyata keçirilmə mexanizmi kifayət qədər şəffaf olmalıdır. Həmin yollarda infrastruktur o səviyyədə olmalıdır ki, insanlar hansısa bir məsrəf etməkdən çəkinməməli, amma o infrastrukturun verdiyi imkanlardan yararlana bilsin. Misal üçün, komfortlu istirahət yerləri, misal üçün, asudə vaxtının keçirilməsi və ya hansısa bir müddət üçün dayanmaq üçün tələb olunan digər xidmət sahələrinin təşkili. Azər Allahveranovun fikrincə, bu baxımdan yolda bir sıra istirahət mərkəzləri, rahat giriş-çıxışı olan yanacaq doldurma məntəqələri digər iaş obyektləri olmalıdır. Ölkəmizdə yeni çəkilən yollarda da bu və digər şərtlər nəzərə alınıb. Azərəftoyal Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli Real TV-yə bildirdi ki, yeni yol daha qısa və sürətli olacaq. Bu yol pullu olduğu halda ondan istifadə edən sürücülər heç də maddi baxımdan itirməyəcəklər. Burada yeni yol daha rahat, daha tez mənzil başına çatacaqlar və orada yəni onların ödədiyi məbləğ qeyd etdiyim kimi o digər yoldan qənaət edilən yanacağın məbləğə qədər olacaq. Təqribi elə hesablanır. Yaşayış məntəqələrindən keçmədiyinə görə orada sürət daha yüksəkdir. Əsas yaşayış məntəqələrinə keçən hissələrin yol qovşaqları inşa olunur və yol qovşaqları vasitəsilə ora giriş-çıxış mümkündür. Yəni, əlavə heç bir orada giriş-çıxışı mümkün deyil və ilk dəfə olaraq həmin yollarda istirahət zonaları yaradılır. Bu istiqamətdə də işlər aparılır. Yeni tikilən Bakı-Quba-Rusiya Federasiya sərhədi avtomobil yolunun da kənarları bağlı olacaq. Hər hansı bir maneənin ora çıxışı yəni tam olaraq məhdudlaşdırılacaq. Və əgər təklif pulu olması ilə bağlı təklif qəbul olunarsa, təbii ki, orada müəyyən turniketlərin quraşdırılmasıdır. Giriş-çıxışlarda, hər yaşayış məntəqələrində bu şeylər hamısı nəzərə alınacaq. Xüsusilə Avropa ölkələrində geniş yayılan pullu yollar A hərfi ilə işarə olunur. Pulsuz alternativ magistrallar isə N hərfi ilə tanınır. Dünya təcrübəsində pullu yollar dövlətlə yanaşı özəl sektor tərəfindən çəkilir ki, bu da dövlətin investisiya yükünü bir qədər azaltmış olur.
Eyni zamanda pullu yollardan dövlət kifayət qədər gəlir əldə etmək imkanı qazanır. Yəni, pullu yollar özəl şirkətlər tərəfindən idarə olunsa belə, əldə olunan gəlirdən büdcəyə yüksək məbləğdə vergilər ödənilir. Məsələn, Türkiyədə pullu yollardan ildə ən azı 550 milyon dollara yaxın gəlir əldə edilir ki, bunun 70%-ə qədəri avtomobil yollarının, qalanı körpülərin payına düşür. Əldə olunan gəlirin 10%-i ərazisindən pullu yollar keçən bələdiyyələrə verilir. Pullu yollarda yol haqqı tunellərdən, körpülərdən və estakadalardan keçidə görə alınır. Tariflər nəqliyyat vasitəsinin növündən və məsafədən asılı olaraq dəyişir. Avtomobil pullu yola daxil olarkən sürücü avtomat vasitəsilə talon alır. Orada avtomobilin pullu yola məhz hardan daxil olduğu göstərilir. Avtomobil pullu yoldan çıxarkən qət edilmiş məsafə hesablanaraq yol haqqı ödənilir. Bəzi ölkələrdə isə pullu yollardan çox istifadə edən avtomobillərin qabaq şüşələrinə xüsusi cip yerləşdirilir. Artıq o yola daxil olduqda avtomatik olaraq gediş haqqı hesablanır. Yoldan çıxdıqda isə hesablanan məbləğ həmin şəxsin hesabından çıxılır. Çində pullu yollar təcrübəsindən geniş istifadə edilir. Avropa ölkələrindən Xorvatiya, İsveçrə, Serbiya, İtaliya və Portuqaliyada ödənişli avtomobil yolları daha çox yayılıb. Məsələn, İsveçrədə ümumi avtomobil yollarının 2,7%-i pullu yolların payına düşür. Fransa və Almaniyada sürücülərin yarıdan çoxu ödənişli yollardan istifadə edir. İspaniyada pullu avtomagistralların uzunluğu 10 min kilometrdən artıqdır. Mütəxəssislərin fikrincə, onlar Avropada ən keyfiyyətli yollardır. Ödənişli yollardan keçmiş Sovet ölkələrində də istifadə olunur. Bugün Rusiya, Ukrayna, Latviya, Estoniya, eləcə də Belarusda bu cür yollar geniş yayılıb. Salih Məmmədqızı, Emin Rızayev, Azər Qarayev, Real TV.